Mayın 9-unda faşizm üzərində tarixi qələbədən 77 il ötür. Bu münasibətlə Azərbaycan Respublikasının prezidenti Müzzəffər Alibaşkomandan İlham Əliyev 2 dəfə Sovet İttifaqı qəhrəmanı Həsiyəslanovun məzarını ziyarət edərək abidəsinə gül dəstələri qoyub, müharibədə həlak olan bütün Azərbaycan övladlarının xatirəsini ehtiramla anıb. Qeyd edək ki, Azərbaycan xalqı faşizm üzərində tarixi qələbəyə sanballı töhfələr verib. Bu qələbənin qazanılmasında çox böyük pay olan xalqımız 600 min oğul və qızını cəfpəyə yola salıb. Onların 300 minindən çoxu döyüşlərdə qəhrəmanlıqla həlak olub. Həmin müharibə zamanı göstərdikləri igidliyə görə Azərbaycanın 130-dan çox nümayəndəsi Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb, 170 minindən artıq əskər və zabitimiz müxtəlif orden və medallarla təltif edilib.